Hər kəs salam dostlar, mən Məhəmməd. Bugün sizlərlə birlikdə möhtəşəm bir video ilə qarşıdayam. Bugün sizlərlə birlikdə 22 paçka kart açacaq dostlar. 22 paçka dünya çempionatına aid olan kartları açacaq dostlar. Altdan videolara qədər bizə dəstək ola bilərsiniz. İndi keçəcəyik kart açılımımıza. Bu kartlar dünya çempionatı kartlarıdır dostlar. Mən biləm, yəni dünya çempionatı qutarıb, mən indi başlayacağım bu kartları açmağa. Əyləncəli videolarımız nə vaxtdan idi, yox idi, yəni mən istədim belə bir video olsun. Mən də 22 paçka bugün sizlərlə birlikdə gördüyünüz kimi 22 paçka kart açacağım sizlərlə birlikdə. Başlayaq kart açmağa dostlar. Buradan başlayım buna. İçindən pul da çıxır. 2 dənə kart çıxır dostlar. 22 paçkanın içindən 44 dənə kart çıxır dostlar. Baxın dostlar. Görək. Henrik Şakiri və Mario Fernandez Rusiya və İsveçrə millisinin oyuncuları çıxdı. Bunun axırda nə qədər pul çıxdı? 50 dollar. İndi keçək bu paketi açmağımıza dostlar. Görək bu paketin içindən nə çıxacaq. Sizlə birlikdə qoyam ora. Və Jordi Alba, Mesut Özil. Bunu qoyaq, pulunu da qoyaq, paketləri də qırağa qoyaq. Və artıq biz bunları buradan açma davam eləyək. Star videonu çox uzamağını istəmirəm. Dostlar, Thomas Müller və 100 dollar və Jan Sommer. İsveçin, bu haranın qapısıdır? Hə, İsveç, İsveçrə. Həmişə İsveçin, İsveçrənin qarışdırıram. Dostlar, hələ ki 6 dənə kartımız var belə. Bunlara videonun axırında sizlərə hamısını göstərəcəm. Keçək bu paketə. Bunu da açaq. Birə bu içindən nə çıxır? Şimdi qoyum qırağa. Bernardo Silva, Javier Hernandez, Meksika və Portugaliya 100 dollar çıxdı bu arada. Bu kartlardan ən çox elə dollar çıxır. Keçək bu kartı açaq. Bu neçənci paçkadır artıq? 5-ci paçkaya çıxdı. Dostlar, altdan video like atın, kanalımıza abunə olun. Əgər bu videonun davamı üstündə sizlərdən 20 like istəyirəm. Niyə istəyirəm? Videonun axırında görəsiniz. Star Gabriel Jesus, James Rodriguez. Hədəfimiz Ronaldo ilə Messi-dir. Yəni Ronaldo ilə Messi çıxsa möhtəşəm olar yəni videoda. Hədəfimiz bu iki oyuncudan biridir. Bir də mən demək istəyirəm ki, məndə Muhammed Salah çıxıb dostlar. Burada da o kartlardan var gördüyünüz üzrə dostlar. Yəni əvvəl açdığım kartlardan var dostlar. Prosto onların videosunu çəkmək yadımdan çıxdı. Bilsəydim belə 30-40 dənə paçka açmışdım hələ. Onların da videosunu çəkirdim. Prosto adam, yəni adam tez açmaq istəyirdi kartları. Onun üçün alınmadı. Dostlar, keçək bu paçkaya, görə bu paçkanın içindən nə çıxacaq? Nə çıxdı? Coutinho, Sterling. Bu kartlardan məndə bilirsiniz nə qədərdir. Yəni bu kartlar ən çox çıxan kart Rahim Sterlinglə Coutinho-dur. Görək bu kartda bu paçkalardan inşallah çıxmaz. Niyə? Çünki dostlar, yəni boş-boşuna ayrı-ayrı oyunçular çıxmağını istəyirəm. Bir də eşitmişəm ki, yəni Messi çox gec çıxır. Həddindən artıq. Yəni ən gec tapılan kart Muhammed Salahla Messidir. Ronaldo-nu tapmaq olur, amma Messini falan tapmaq olmur. Dostlar, açdıq. Neymar. Granit Xhaka. Kartı qoyuruq. Bura paçkanın pul nə qədər çıxdı? Pul 50 dollar çıxdı dostlar. Keçək bu paçkanı da açaq. Açdım dostlar. FIFA 2018 World. Toni Kroos. Iniesta. Dostlar, artıq bu qədər kart var. Bu nədir? Paçka burada görsən. Pul nə qədər? 5 dollar. Bunu atıram buradan. Baxın. Dostlar. Oy, oy, oy. Bir bombadır. Bəli dostlar, gördüyünüz üzrə indi bunu da açaq. Görək bunun içindən nə çıxır. Sizlərlə birlikdə neçənci kart açılmadır. Bilmirəm, yadımdan çıxdı. Neçəncisidir. Ronaldo ya da Messi. Nemanja Matic. Victor Moses, Chelsea-nə, Manchester United oyunçuları çıxdı. Nə qədər pul? 50 dollar. Bunları yığmıram, amma elə belə uşaqlara verərəm də. Dostlar, bunu açıram indi. Bunu açıq, görək içindən nə çıxır dostlar. Dostlar, görək nə çıxır içindən. Paçkanı qoyum qırağa. Və Ronaldo ya da Messi.
Coutinho. Dostlar 5 dollar çıxdı. 1 dollar deyəsən yoxdur. Buradan görür. Gəlim çatmır kartları. Sonra belə göstərim. Bunu qoyum qırağa. Falco. Cristiano Ronaldo. Oba. Bunu istəyirdim. Bir dənə Messi qaldı ya dostum. Messi. Ronaldo. Yəni bilmək olardı. Yəni 22 patikan içində Ronaldo çıxması. Ronaldo 100'də. Yəni 100 patikan. Məsələn 1 blokun içində. 100'də 80 çıxır. Amma Messi 10, 20 çıxır. Yəni elə çətindir ki Messi'ni tapmaq. Yəni heç yerdə yox demək. Yəni çox az tapılır. Bu kartların videosunu da baxmışam, yəni çıxmır Messi çox. Cristiano Ronaldo, Falcao. Yəni Falcao da yaxşı oyuncudur. 5 dollar. Keçək bu kartın açılımına dostlar. Baxın. Kartdan görə nə çıxır. Messi, Messi istəyirəm mən. Coutinho, ay səni. Ay da. 10 manat çıxdı, 2 dəfə manat gördük. Özü pullar dostlar, əsl pul oxşuyur. Rusiya etibarsız yazır. Dostlar, 3-cü dəfə düzü Coutinho Rahim Sterling. Bu yəni heç nə demirəm. Bəli dostlar, indi görək bundan nə çıxır. Ay da elim. Dostlar, belə videonu daha çıxacağam. Yəni sizə atdım video, like atın. Abunə olun. Granitza Neymar. Ay da Neymardır. Neymar bu kartları yığmayanda Neymar üçün əldən gedirdim. Rusiya indi o qədər kartım var ki Neymar. Kimi kartlarım çoxdur. Dostlar belə. Dostlar əslində mən belə bir video çəkmişdim bir dəfə. Prosto onu qoymaq istəmədim. Paçkanı qoyuram qırağı. Nə çıxdı? Ooo, Tibe Kurtua, Falcao. Tibe Kurtua, o birinci qapıçımız dərək. Birinci qapıçımız. Dostlar, birinci qapıçımız çıxıb 5 dollar da çıxdı içindən. Möhtəşəm dedik. Hələ ki, bir dənə qalıb Messi. Messi çıxsın, Messi. Qapıçılardan istəyim, odur ki, qapıçılardan Jordan Pickford'ı istəyirəm. Pickford. Ya da Loris. Loris da olsun. Loris. Fransa qapıçı. Mario Fena. Ayda. Gran Şakiri. Bunun soyadını deyə bilmək. Kedran. 50 dollar bu kart çıxdı dostlar. Axırda kartları görəsiz. Yəni möhtəşəm görünüşü var dostlar. Gəl olun belə. Bəli dostlar, kartları öz tərəfimdən çəkdikdən sonra kartları açaq. Yəni o qədər kartım var ki. Dostlar, bir də belə bir dəlliyə girmək istəyirəm də. Yəni belə bir dəlliyə. İndi videonun axırında bir şey də görəsiz. Bir şey də görəsiz. Kanalın adını gəl qoyum Dəlixana. Usta, əyləncəli videolar gələcək. Gonzalo qoydu. Oy da qorxdum ya. Andres Guardado. Quadrado. Bu kartı da qoydu. Oo. Yəni İngilis kanallarına baxırdım bu kartlarına. Həmişə istəyirdim bu qədər kartını. Axırda yığdım bu qədər. Bəli dostlar. Bunu da açaq. Bəli dostlar, indi bunu da açaq görək nə çıxır içindən. Yaxşı Messi. Manolo. Uy da heç gözləmirdim. Uy, iki qapıcı birdən. Manuel Neuer. Ay da Ter Stegen yoxdur. Ən sevdiyim qapıcı Ter Stegen deyim. Manuel Neuer. Həmən ki Neuer'dir. David De Gea. Uy da video 9 dəqiqə deyir. Dostlar. İndi bunu qoyum. Javier Hernandez bu kartdan ikinci dəfədə çıxır. Mütləqi çıxmalıdır da bunlardan. Çünki bu kartlardan bir dənə yaradı. Mən bir dənə ağlımda fikir var ki, Argentina qapıçısı görsən yoxdur, Caballero. Ondan heç görməmişəm. Demək o yerin üzündə yox. Öz Aguero görsən kimdəsə var. Kimdəsə varsa altdan yorumlara yazsınız. Attım. Bir dənə də açıram. Ice. Dördüncü patika deyici bu kartı çıxır dostlar. Bəli dostlar, gördüyünüz üzərə 5 dollar çıxdı. Bəli dostlar, gördüyünüz üzərə indi bu kartları da bura qoyuruq. Uy da nə gündə daha bura. Dostlar, o qədər
Solofan yığdım ebra. Gətir bu kart açımına görə bunun içindən nə çıxır bundan ürək. Messi. Aydan ama Messi. Uydu, bu kadar baksız diyorlar. Dostu 5 deyici, hat-trick de geçti. 5-ci defa deyici bu kartlardan çıxır. Özü dalbada. Qop diyorlar, bunu necə qopardım. Raul Rui Diaz. Cristiano. Tiger Life oldu. Alexander Kokori. Alexander Kokori. O Allah. Bir tane Ronaldo oyna buna bunu. Öyle oxşardı. Oxşattı mı ya? Dedim ay. Usta ha. Böyle. Sonuncu paskan açılımına keçək. Hadi be. Uyda. Yine de Ronaldo çıxdı. Dostlar, dubl elədi 2 dənə Ronaldo çıxdı ama Messi çıxmadı. Yəni çox pisəm. Yəni uşaqlar da, yəni bir dənə bunu belə dostlar. Dostlar, buna bakın, bunun gözəlliyinə bakın. Belə şey görmüşsünüz baxın bunun gözəlliyinə. Gözəlliyinə gəl. Dostlar, hələ bunun ikisi də var. Bunlar qırıldı da, yəni qırıq çıxdı içindən. Bir dənəsi ilə çıxıb dostlar. İndi bir dən bunları düzüm gəlirəm. Nə dostlar, çaşmayın. Bunları indi sizlərlə birlikdə bir ikisini belə qıraq dostlar. Sonra isə bunların tom düzəcəm. Yəni bir çox əziyyətlərdən çıxacaq və göstərəcəm sizə necə kart açılma olur. Keçək. Bəli dostlar, geri döndüm. Gördüyünüz üzere indi kartları size göstereceğim. Falcao, Thibaut Courtois, Raheem Sterling, Coutinho, Raheem Sterling, Neymar, Granit Xhaka, Rui Diaz, Alexander Kokorin, Shaqiri, Mario Fernandes, Andres Guardado, Gonzalo Guedes, Falcao, Cristiano Ronaldo, Neymar, Xhaka, Iniesta, Toni Kroos, Bernardo Silva, James Rodriguez, Gabriel Jesus, Raheem Sterling, Coutinho, Nemanja Matic, Victor Moses, Manuel Neuer, David De Gea, Yann Sommer, Thomas Müller, Coutinho, Raheem Sterling, Coutinho, Mesut Özil, 51 milyon dolar, Jordi Alba, Javier Hernandez, Mario Fernandez, Shaqiri, Cristiano Ronaldo, Falcao, Javier Hernandez, Bernardo Silva. Bəli dostlar, kartların qalınlığını görə bilirsiniz buradan. Belə bir şey var. Mənim əvvəlki kartlarımla indi bunları şey eləyək. Bəli dostlar, gördüyünüz üzərə əvvəlki kartlarımla belə görsənir. İçində bəzi belə, yəni təz olmayan 2 dənə kart var cəmi. Dostlar, onları da göstərim istəyir sizə. Bir dənə Zago evdə olur, töp dözür. Yəni, niyə elə rəngi var? Baxın, budur. Davinson Sanchez'dir. Bir də yəni Mehdi Benatiyadı, biraz əzilibler. Dostlar, görün nə qədər, yəni FIFA 2018 World Cup. Bunların hamısını bir yerdə şəkilini çəkəcəm, YouTube-a qoyacağam. Möhtəşəm. Bəli dostlar, yəni videomuz buraya qədər deməyim, çünki əgər bu video sizlərdən 20 like gələrsə, yenə də möhtəşəmliyimiz nə seçilir. Yenə də möhtəşəm, çılğın bir video gəlir. Bəlkə də bundan da çılğını gələcək. Thank you.